Salam dəyərli izləyicilər, dəyərli Azərbaycanlılar, dəyərli Qarabağ səvarlər. Bu gün sizə Qarabağ futbol komandası ilə Qayrat komandasının müqayisəsini təqdim eləyəcək. Hansı komanda daha güclüdür, hansı komanda qalıb gələ bilər, hansının şansları çoxdur? Qayrat komandası hansı heyətlə başa gələcək? Heyətindəki erməni futbolçu kimdir? O da Bakıya gələcəkmi? Bu barədə söhbətlərimiz olacaq. Siz də fikirlərinizi şərhlər bölümünə yazın. İntizarda saxlamadan Vurğulamaq istəyirəm ki, bəli, Qarad komandası UEFA-ya təqdim etdiyi siyahıda 37 nəfərlik siyahıda erməni futbolçu Kamo Avanisyana da yer verib, 29 yaşlı futbolçu 13 nömrə altında Qarad komandasında çıxış edir və Bakıdakı qarşılaşmaya da gəlmək niyyətindədir. Xatır lazımdır ki, Barsa Dortmundun heyətində Muxatilyan o vaxta Azərbaycana gəlməmişdi. Səf eləmirəm, Barsa Dortmund heyətində oynuyurdu həm vaxtı. Gəlməmişdi. Lakin e, görünür ki, Qayrat komandası Kamo Avanisyanı e, Bakıya gətirməkdə getir israrlıdır, çünki önəmli futbolçularından biridir. Barcelona Dortmundu başa düşmək olar ki, Barca Dortmund böyük bir klubdur və e, müxاطiriyansız da Azərbaycan da qalib gəlmə şansları böyükdür, amma Qayrat komandası təbii ki, e, bir o qədər də güclü klub deyil və Qarabağ qarşısında ümumi mənzərədə e, zəif görünür. Baxmayaraq ki, Qayrat komandasının klub dəyəri 21 milyon e, 400 min avrodur. Qarabağ komandasının klub dəyəri 12 milyon avroya e, bərabərdir. Qarabağ komandası 2 stadiondan Azersun arenadan və Tofiq Bəhramov stadionundan hər halda iştirak edə bilər. Kairat komandası isə e, Almatda Sentral stadionundan istifadə edir ki, Sentral e, stadionun azarkeş tutumu e, 23800 nəfərdir. Qarağoğlunun stadionlardan Tofiq Bəhramov stadionu 31200, Azersun Arena isə 5800 azarkeş tutumuna malikdir. Komandaları bir ilkincə müqayisə eləmək istəyirəm, daha sonra hansı komandanın qalıb gəlmə şanslarının yüksək olması, hansı səbəbdən bu şansları dəyərləndirdiyimizi sizlərə çatdıracağıq. Həmçinin qarşıdakı oyunlar haqqında da müzakirələr aparıb qruptan hansı komandanın çıxacağını sizlərlə bərabər fikirlərinizi bölüşəcəyik. Belə dəyərli izləyicilər, Qaraqabx komandasının dediyim kimi baş məşqçisi Qurban Qurbanovdur. Qurban Qurbanov haqqında çox da danışmağa ehtiyac yoxdur. Sizlər hamınız tanıyırsınız. Onun Qaraqabağa gəlişindən sonra Qaraqabx 7 dəfə Azərbaycan çempionu olub. Ümumi şəkildə Qaraqabxın 8 çempionluğu var ki, onun 7-si Qurban Qurbanovun baş məşqliyi dövründə olub, səhv etmirəmsə. Onun gəlişindən sonra Qaraqabx komandası Avropa liqalarında, Çempionlar liqasında, Avroliga da və hal-hazırda Konferans Liqasında uğurlu çıxışlar edir. 5 dəfə Avroliqada, 1 dəfə isə Çempionlar Liqasında qrup mərhələsinə düşməyi bacarıb ki, bunların Azərbaycan da ilkində Qaraqabğ tərəfindən həyata keçirilib. Kairat komandasına gəldikdə isə Kairat komandası Qazaxstan klubları əvvəl Asiya kuboklarına çıxış edirdilər, daha sonra Avropa liqalarına də çıxış etməyə başladılar. Kairat komandasının hal-hazırda ölkə çempionatında 3-cü yerdə qərarlaşıb, Qarabağ komandası isə Azərbaycan çempionatında 1-ci yerdə qərarlaşıb. Qarabağ komandası vurğuladıq, 8 dəfə Azərbaycan çempionu olub. Kairat komandası isə 3 dəfə Qazaxıstanda çempion olub, 9 dəfə kubok qaldı edib. Qarabağ komandası isə Azərbaycanda 6 dəfə kuboku öz başı üzərinə qaldırıb heyətlər barəsində bir qədər sonra danışacam. Təbii ki, erməni futbolçu haqqında sizə məlumat vermək istəyirəm. Hal-hazırda ekrana gətirəcəyim futbolçu Kamo Avanesian, erməni əsr, erməni futbolçu, Ararat komandasının üzvü. Ararat komandasının Bakı səfərində komanda üzvləri ilə bərabər Bakıya səfər edəcəyi və oyunda iştirak edəcəyi açıqlandı bu nə dərəcədə özünün doğruluğunu tapacaq. Bunu son anda, yəni Qarabağla oynaya gəlib-gəlməyəcəyini bildikdə biləcəyi, amma komanda olaraq UEFA-ya təqdim etdiyi siyahıda bu erməni futbolçunun adı siyahıda var. Rəqib komandanın heyəti haqqında çox da uzun-uzadı danışmaq istəmirəm. Bir neçə oyunçu sizə göstərəcəm. Bunlardan ilk öncə Vaqnerlav barəsində danışmaq istəyirəm. Bunu siz yəqin ki, tanıyırsınız Vaqnerlavı. Vaqnerlav bir zamanlar Beşiktaşda da çıxış edib, çox möhtəşəm oyunçu idi. Hal-hazırda da bir qədər qocalıb, 38 yaşı var və ancaq hələ də öz ustalığını qoruyub saxlayır. Təbii ki, ona görə də bu oyunçudan ehtiyatlı olmaq lazımdır. Standart vəziyyətlərdən Ümumiyyətlə Qarayat komandası yaxşı yarlana bilər, çünki hündür boy futbolçuları çoxdur, Vagner Lavrza usta futbolçudur və ə, bu məqamlardan xüsusi istifadə edə bilər. Qarabağ komandasının müdafiəçilərinin ə, bu futbolçunun öhdəsindən gələ biləcəyini düşünürəm. Erməni futbolçunun Bakıya gəlməyində isə ə, bir qədər ə, maraqlı məqamlar olacaq nə kimi maraqlı məqamlar onu deyim isə düşünürəm ki, erməni futbolçu Bakıya gətirilməkdə əsas məqsəd Azərbaycan da Qaraqabax futbol futbolçularını gərginlikdə saxlamaq və bundan oyun ərzində istifadə etmək məqsədi gətir. Çünki onun Azərbaycana gəlməsi xüsusilə də Qaraqabax komandası ilə qarşılaşmada iştirak etməsi Qaraqabax heyətində olan futbolçularda müəyyən gərginliklər yaradacaq. Təbii ki, bu ilkdir. Ə, Qarabağ komandasına qarşı hətta bir neçə dəfə ə, təxribatlar da olub. Ə, məsələn, Kipirdə qarşılaşmada bayraq ə, teması yadıınıza gəlir. Qondarma rejiminin bayrağı ə, stadiona dron vasitəsilə nümayiş olunurdu və futbolçalarda gərginlik yaradılmağa çalışılırdı. Ə, belə, amma azır, artıq Qarabağ heyəti, Qarabağ futbolçuları belə məqamlara hazırdır və düşünürəm ki, bu erməni futbolçunun Bakıya gəlib gəlməməsi bir o qədər də Qaraqov futbol futbolçularının fərq eləməyəcək. Təbii ki, çalışacaqlar o gol vurmasın, onun qol daha çox blokada da saxlamağa çalışacaqlar və bu digər xarici futbolçularının daha sərbəst hərəkət etməsinə şərait yaradılacaq, amma hər halda Qaraqov futbolçularının bu tapşırığın öhdəsindən gələ biləcəklərini düşünürəm. Wagner Lavo barəsində danışdıq, onların heyətində ən etkili və sizin tanıya biləcəyiniz belə deyək, futbolçudur. Bundan başqa heyətdə bir neçə Jose Kanté kimi futbolçular var və Artur Shelevçev adlı futbolçu var ki, bunlar da qolçu futbolçulardır belə deyək. Həmsinin boy baxımından çox yüksək boya malikdilər. 190, 192, 189, yəni bu bu kimi boylar var. Bu da təbii ki, Qarabağın ə, belə deyək, standart vəziyyətlərdə Qarabağ üçün ə, problemlər yaratmaq imkanı yaradır Karyat komandası üçün. Karyat komandası haqqında ümumi danışdıqda Karyat komandası 3412, 3421 formatlarında daha çox çıxış edir və düşünürəm ki, adətən oyunlarına fikir verdikdə komanda şəklində hücuma gedirlər və bir çox hallarda müdafiə boş qalır və bu boşluqlardan rəqib komandalar istifadə edir. Düşünürəm ki, Qarağaqda da bu cür oyunlar oynayarlarsa, Qarağaq bu məqamlardan çox ustalıqla istifadə edəcək. Mən düşünmürəm ki, 4-1-lik bir məğlubət olacaq, ancaq Qayrat üçün, amma yəni Omoniyadan fərqli olaraq biraz kiçik hesabla məğlub olacağını düşünürəm və Azərbaycanın Qarabağ klubunu da ev oyunlarından daha çox səfər oyunlarında kəsərli oyun nümayiş etdirdiyini düşünürəm. Bu baxımdan Kairat komandasının bir o qədər də açıq fərqlə udacağıını düşünmürəm. Heyətdə də kifayət qədər yaxşı oyunçular var. Sadəcə ə, Qarabağ komandası artıq oturmuş usta futbolçuların tandemi deməkdir və ona görə də Qarabağ komandasının bu oyunda da ə qələbə qazanacağımı düşünürəm, amma heç də asan bir qələbə olmayacaq, onu da deyim. Ə qapıda Qarabağlı bilirsiniz Şəhrüddin Məhəmmədəliyev qoruyacaq. Şəhrüddin Məhəmmədəliyev haqqında çoxdur da danışmaq lazım deyil, özünüz bilirsiniz. Ə, onun ə, deməli 40 qurtuluş qurtuluşla keçən ayın ə, dünya üzrə 3-cüsü oldu, onu da dey vurğulayım. 40 qurtuluş eləmişdi və ə bu dünyada 3-cü qapıcı idi ki, bu qədər qurtuluş eləyə bilirdi. Müdafiəçilər haqqında danışmağa gəldikdə Nihad Quliyev, Bəhrü Mustafazadə, Markov Vešoviç, Zamiq Əliyev, Kevin Medina, təbii ki, Kevin Medina oyunu çox möhtəşəm idi. Mən Bazel ilə oyunda xüsusi vurğulamaqsam, Kevin Medina çox möhtəşəm oyun nümayiş etdirdi belə 9-10 momenddə futbol Bazel'in demək olar ki hücumlarının qarşısını təkbaşına kəsdib, belə deyək. Bundan əlavə Maksim Medvedev də həmin oyunda fəal kapitan, fəal çıxış elədi və Maksim Medvedev də həmin oyunda 4-5 hücumun qarşısını kəsmişdim. Yəni Kəvin Medinə həmin oyunda bir qədər üstün təsir bağışlamışdı. Amma ümumiyyətlə Maksim Medvedev də möhtəşəm oyunçu olduğu hamımız bilirik və uzun illərdir ki Qarabağın şərəfinə qoruyur. Bundan əlavə 4 durum nömrədə Rahil Məmmədov, Elvin Cəfərquliyev 44 nömrədə müdafiə xəttində çıxış edir. Bədavü Hüseynov var, Abbas Hüseynov var. Bunların arasında təbəki Qurban Qurbanov seçilməyəcək və müdafiə xəttini təşkil edəcək. Yarım müdafiə xəttinə gəldikdə Casper Pandero mənim içəlmədiyim bir futbolçudur. Bundan əlavə Richard Almeida möhtəşəm oyunu ilə həmişə belə deyək, Qarağəvin göz bəbəyi olub. Bundan əlavə ə, yeni transfer bu ilin transferlərindən Kade Borges bilirsiz, Omonia qarşısında da 2 möhtəşəm gol vurdu ki, və həmin qollar ə, həmin turnirin ən gözəl qollar siyahısına daxil oldu. Hüseyn Hüseinzadə var ehtiyatda. Pantip Patrik Andrade haqqında komanda hələ ki ölkə çempionatında Neftçinin məsələn qapısına 2 gol vurmuşdur. Amma UEFA Konfrans Liqalarında oynananda o qədər də təsirli bağ təsir bağışlamır, yaxşı təsir bağışlamır. Ümid edirəm ki, növbəti oyunlarda öz potensialını nümayiş etdirməyə bacaracaq. Tural Bayramov, yəni ki, bir çoxlarınız tanıyırsınız. Xaimi Romero haqında danışmaq istəyirəm. Xaimer Romero bildiyiniz kimi Bazel ilə oyunda zədələndi. Səhv eləmirəmsə 4 və ya 5 ay meydanlardan uzarda qalacaq təəssürkü. Bizim Qarağoğlumun ən gözəl oyunçularından biri idi. Qarağoğlumun ümumi heyətində biraz ayrılıq sezgili eləmək olmuş, çünki hamısı çox gözəl bir tandem təşkili və hər birinə ehtiyac var Qarağoğlu dəstinə. 18 nömrədə İsmail İbrahimli yarım müddət filov o, -O zubit var. Abdullah Zubir və Fəqrə Qaraqarayev. Mən dedim ki, Abdullah Zubir Qaraqarayevin bütün oyunlarının oyunda qurucusu, əsas qurucusu Abdullah Zubirdir. Qaraqarayev haqqında da xoş sözlər demək olar. Hər ikisi futbolçu Qarabağın ə, belə deyək, orta ə, hissəsinin əsas hücumçulardır, əsas oyunçulardır, üzr istəyirəm. Ə, hücumçular haqqında İbrahim Vadje, İbrahim Vadje hələ-kəsün doğrula bilmir. Ümid eləyirəm ki, ə özün doğurlar növbəti oyunlarda UEFA Konfrans Liqasına oyunlarda gol vurur. Mən üzr istəmirəm, bayaqları İbrahim Vadji ilə səf saldım, 2 gol Neftəyə vurur, gol vuran İbrahim Vadji idi. Eee ümid edirəm ki, UEFA Konfrans Liqasında da ə, onun qollarını görəcəyik. Digər ə, Azərbaycanlı hücumçu Ramil Şeydayev, hamımız tanıyırıq, düzdür? Ə, 90 dəqiqə meydanda olmur, adətən son oyunlarda sonradan buraxılır. Qurban Qurbanov da açıqlamasında Ramil Şeydaevin sonradan meydana buraxılanda daha kəsərlə oyun nümayiş etdirdiyini bildirdi və digər hücumçu Musa Qurbanlı, Qurban Qurbanovun öz oğlu gələcəyə belə deyək, ümid bağladığımız bir futbolçudur. Ümid edirik ki, atası kimi həm kəsərlə futbolçu olacaq, həm də Cəlalcı da yaxşı mütəxəssisə çevilib, Azərbaycan futboluna hər tərəfli töhfə verə biləcək şəxsdir. Qarabağ komandası ilk oyununu deməli Baz ilə qarşı keçirdi və ilk oyunda heç bir bərabərlik qeyd olundu və Qarabağ komandasının üstünlüyü vardı, oyunda açıq-aşkar üstünlük vardı, belə deyim. Digər oyunda Kairat Omoniya qarşılaşmasında da həmin gün deməli heçsə qeyd alındı. Beləliklə komanda qrupda Ə, hər komandanın cəmi bir xalı oldu. Növbəti turda isə Bazar Karyat komandası ilə qarşılaşdı və 4-2 hesabı ilə 4-2 hesabı ilə qalib gəldi. Omonia isə səfərdə Qaraqabax komandasını, Azərbaycan Qaraqabax komandasını qəbul etdi. 1-ci hissədə Omonia-nın 1-0 üstünlüyü vardı. 2-ci hissədə Qaraqabax 4 gol vuraraq həmin bəs etdiyim Khadibarka'sın 2 golü də həmin oyunda vurulmuşdu. 4-1 hesabı ilə Qaraqabax komandası yekunda oyunu qələbə ilə bitirdi. Növbəti tur, yəni bu tur artıq Omonia-Basel qarşılaşması olacaq, Qarayat-Qarabağ qarşılaşması olacaq. Növbəti turda isə ə, Qarabağ Qarayatın qonağı olacaq ə, və Omonia-Basel-i qonaq edəcək. 25 noyabr tarixində isə Qarabağ Omonia ilə qarşılaşacaq, Qarayat Basel ilə qarşılaşacaq. Ən sonda dekabrın 9-unda Basel öz evində Qarabağla qarşılaşacaq. Omonoysa Qarayatı qonaq edəcək. Və onu bunu ona görə dedim ki, yəni ən sonunda Bazer Qarabağ oyunu keçiriləcək və Qarabağ səfərdə olacaq. Ona görə də Qarabağ bu oyunlarda xal itirməməlidir ki, o xal o oyunda ən azı heç şey edərək qrupdakı liderliyini saxlasın və qrup lideri kimi növbəti mərhələyə adda bilsin. Belə. İndi isə gəlirik Qarabağ-Kairat matçına. Qarabağ-Kairat matçı, deməli, əziz dostlar, 20:45-də Bakı vaxtı ilə 21 oktyabrda Tofiq Bəhrəmov adla stadionda keçiriləcək. Dərhal ondan 2 həftə sonra ə, Qarabağ Kairatın qonağı olacaq Qazaxıstanda Sentral stadionda. Belə. Ə, düşünürəm ki, Qarabağ komandası qalıb gəlmək əzmindədir. Kərat komandasına amma heç də çətin asan da oyunu olmayacağını da vurğulamaq istəyirəm. Bir daha vurğulama, onu da vurğulayım ki, Kərat komandası 37 nəfərlik heyət üzvünü Bakıya gətirmə gətirəcək Bu, ə, siyahını belə təqdim eləyib, təbii ki, UEFA-ya. UEFA-dan söz açmışdan, UEFA reyting siyahısında Qaraqov komandası 69-cu yerdədir. Kərat komandası isə tam 100 pillə yerdə qalır və 169-cu ildə qə yerdə qərarlaşıb. Baxmın ərad ki, Karat komandasının ə, futbolçularının qiyməti Qarabağ komandasının futbolçularının qiymətindən 2 dəfə təqribən bahadır. Karat futbolçularının qiyməti 21 milyon avro, Qarabağ komandasının futbolçusu isə təqribən ə, 12 milyon avroya bərabərdir. Və buna baxmayaraq Qarabağ komandası bildiyiniz kimi daha kəsəldir. Ə, təsir baş verir, daha yaxşı nəticələr əldə edir. Və buna görə də 101-lə Karyat komandasından irəlidədir. Onu da vurğulamaq istəyirəm ki, təkcə Karyat komandası deyil, Qaraqov komandası real səhiddədir. Manakh kimi bir çox komandaları ə, tanınmış böyük komandaları ə, geridə qoyub və daha yüksək pillələrə qalxıb. Qaraqov komandası 1951-ci ildə yaradılıb. Kərayət komandası 1954-cü ildə yaradılıb. Hər iki komanda müxtəlif adlar altında çıxış ediblər. Qaraqab komandası 1987-ci ildən səf eləmirəmsə, Qaraqab komandası Qaraqab adı altında çıxış edir. 2001-ci ildə Qaraqab Adursun adı verilib. 2004-cü ildə tarixi adı qaytarılıb. Qaraqab komandası adı altında çıxış edib. İmaret stadionu ə, işğal olunduqdan sonra bir müddət oyunlarını uzanlı stadionda keçirib. Daha sonra isə paytaxtda köçüb və Azersun arenada və eyni zamanda Tofiq Bəhrimov stadionunda öz oyunlarını keçirir. Belə. Hə onu da vurğulamaq istəyirəm ki, Qaraqov Avropa UEFA-da çıxışları zamanı Avropa liqalarında bir dəfə çempionlar liqasının qrup mərhələsinə düşməyi bacarıb, 5 dəfə səf eləmirəmsə Avroliqa qruplarına mərhələlərinin qrup qrup mərhələsinə düşməyə bacarıb. İndi də UEFA Konfrans Liqasının qrup mərhələsində çıxış çıxış edir və ümid edirik ki, bu mərhələdən ə, növbəti mərhələyə yüksələcək və bu da Azərbaycan futbolu tarixində daha bir ilk olacaq. Qaraqov haqında nə qədər xoşlayıcı söz desək, Qurban Qurbanov haqqında, futbolçu haqqında nə qədər xoş söz desək azdı çünki onlar bizim futbolumuzun qururuduyum ümid edirəm ki Azərbaycan millisi də bir gün Qarabağ futbol komandası kimi yüksək nəticələr əldə edəcək və bizləri sevindirəcək. Qurban Qurbanova gələcəkdə də uğurlar arzu edirik. Qarabağ komandasına da uğurlar arzu edirik. Sevin ə, sevindirin bizi, daim sevindirin. Ə, siz bizim fəxrimizsiniz, qürurumuzsunuz, Azərbaycan futbolunun qururusuz. Sağ olun biz izlədiyiniz üçün, dəstəyiniz üçün təşəkkür edirəm. Növbəti verilişlərdə də ə, bu və ya digər ə, mövzulardan danışacağıq. Təbii ki, Qarabağın ə, növbəti görüşlərində növbəti rəqiblər haqqında da danışacağıq, müzakirələ aparacağıq, kimin qalib, kimin şanslı olduğunu sizlərə təqdim etməyə çalışacağıq, heyətlər barəsində də danışacağıq. Ona görə də kanalımıza sadəcə abunə olun, bildirişləri açıq tutun ki, Veriləşlərimizdən xəbəriniz olsun. Videonu bəyənməyi və şərhlər bölümində fikirlərinizi yazmağı unutmayın. Qarabağ sevarsınızsa, videonu da bəyənməyi, üzr istəyirəm, Qarabağ sevarsınızsa videonu da paylaşmağı unutmayın, çünki paylaşmaqla daha çox insana çatdıra bilərik. Uğurlar Qarabağ. Sağ olun, sağlamlıqla qalın.